Belə bir suala baxırıq. Qeyd edim ki, bu sual Dövlət İmtahan Mərkəzinin 3-cü qruplar üçün olan 20 sınaq kitabındandır. Başlayaq. Hansı sözlərdən istifadə edilməsə, cümlə yalnız qrammatik əsası yaradan hər iki üzvdən ibarət olar. Əvvəlcə sualın şərtini tam dəqiq müəyyənləşdirək. Cümlənin qrammatik əsasını yaradan hər iki üzv hansılardır? Onlar cümlənin baş üzvləridir. Yəni, mübtəda və xəbər. İndi sualımızın şərtinə uyğun olaraq biz cümləni sintaktik təhlil edəcəyik və mübtəda və xəbərdən başqa digərlərini çıxartmalıyıq ki, cümləmiz yalnız baş üzvlərdən ibarət olsun. Yəni, yalnız qrammatik əsası yaradan iki üzvdən ibarət olsun. Mane ola bilməz xəbərimiz nə? Gücsüzlük. Hansı gücsüzlük? Cismani gücsüzlük. Nəyə mane ola bilməz? Düşüncələrə tamamlıq. Necə düşüncələrə? Böyük düşüncələrə, bu da təyin. Biz indi cümlənin sintaktik təhlil edirik. Hansı sözləri, üzərində rəqəm yazılmış, hansı sözləri çıxarmaq lazımdır ki, cümlə yalnız qrammatik əsası yaradan iki üzvdən ibarət olsun. Yəni, mübtədadan, xəbərdən ibarət olsun. Təbii ki, mən buradan biri çıxa bilərəm. Daha sonra böyük sözün, 3 və düşüncələrə sözün. Bu sözləri çıxdıqdan sonra cümləmiz qalacaq gücsüzlük mane ola bilməz. Və bunlar da qrammatik əsası yaradan iki üzv olmuş olacaq. Yəni, mübtəda və xəbər.